Dövlət dili Azərbaycan dilidir və Milli Məclisdə də iclasların aparılması Azərbaycan dilində getməlidir. Amma digər Azərbaycanda yaşayan xalqların nümayəndələri də öz dilində danışa bilər. Tutalım, əvvəl-axırda olacaqdır. Sonra biz Dağlıq Qarabağı azad elədik və ümumi həmrəylik yarandı, gəldi ermənilər yaşadı. 8 nəfər erməni seçildi, oradan gəldi oturdu Azərbaycan parlamentində. Eləsi var ki, Azərbaycan dilini bilir, eləsi var ki, bilmir. Bu hansı dildə danışmalıdır? Azərbaycan parlamentarı Azərbaycandır. Azərbaycan dili dövlət dilidir. İstir erməni olmasın, kim olur olsun. Bu dili bilib gəlib oturmalıdır. Mən burada erməni dilində tərcüməçi oturmalı deyiləm ki. Ya başqa dildə. Ermənilər, burada olan ermənilər. Hamısı Azərbaycan dilini yaxşı bilirlər. Kim dövlət dili ilə bilmirsə, gəlib burada oturmağın yeri yoxdur. Ya tərcüməçi oturmalıdır.